Salam dostlar. Dərslərimiz davam edir. Biz Kotlin baza dillərini artıq hamısını öyrəndik. Kotlin necə istifadə olunur, baza dilləri nədən ibarətdir, obyekt yönlü proqramlaşdırma necə olandır, collectionlar necə olur, necə istifadə olunur. Artıq bizim demək olar applicationlara keçmək vaxtımız. Applicationlara keçməmişdən qabaq dostlar, indi müasir dövrdə Jetpack Compose'dan istifadə olunur. Və Jetpack Compose'dan istifadə edilən zaman artıq bizim köhnə XML-dən və yaxud Android Studio'nun özünə məxsus olan dizayn hissəsindən istifadə etmirik. Ve buna göre de ilk önce biz Jetpack Compose'un ne olduğunu öğrenelim. Çünkü hal-hazırda demək olar ki, bütün bank sistemlərində, şirkətlərdə, holdinglərdə ilk öncə hal-hazırda demək olar ki, Jetpack Compose istifadə olunur. Və Jetpack Compose baxmayaraq ki, bizim dizayn hissəsinin kod tərəfindən yazıla bilməsidir, lakin çox da rahatdır. Yəni biz bundan istifadə edəndə çox rahatçılıqla artıq istənilən bir dizaynı, istənilən bir formanı rahatçılıqla yığa bilirik. Jetpack Compose'u açmamışdan qabaq bu cür isə birinci daxil oluruq. Və next düyməsini tıklayaq. Burada qeyd edək ki, Jetpack Compose. Və burada olanlar olduğu kimi qalsın, heç bir dəyişikliyə ehtiyac yoxdur. Finish düyməsini tıklayırıq. Artıq finish düyməsini tıklayanda bizə yeni bir ekran açılır. Yeni bir ekran açılanda dostlar, bax bu cür qaydada bizə yeni bir ekran açılacaq. Artıq biz burada yenə gözləyirik ki, kitabxanalarımız tam olaraq yüklənsin. Ne lazımsa qeydlər olunsun. Ondan sonra isə artıq proqramımız hazır vəziyyətdə olacaq. Artıq yüklənmələr bitdi. Demək olar ki, biz işləməyə hazırıq. Baxın dostlar, Jetpack Compose ekranı görüntüsü ilk öncə start və bu cür şəkildə başlayır. Bizim burada əsas öyrənəcəyimiz nələrdir? Biz məsələn tutalım ki, eyni qaydada necə istifadə edirdik? Məsələn, adi Android Studio'dan istifadə edəndə main activity-dən, component activity-dən. Bunlar eyni qaydada on-create view-dur. Bunlar eyni qaydadadır. Yəni prinsip eynidir. İşləmə prinsipi eynidir. Baza dilləri eynidir. Sadəcə burada fərqli xüsusiyyətlərindən biri ondan ibarət ki, bizdə o istifadə edirdik, set on contentdən istifadə edirdik və ekran görüntülərini bunun içərisində run edirdik. Lakin burada set contentdir. Yəni biz burada set content vasitəsilə artıq ekran görüntülərindən istifadə edə bilərik. Ekran görüntülərindən istifadə edən zaman dostlar, burada hər bir ekran görüntüsünü almaq üçün baxın bizə bu cür bir metod verilib. Və həmin bu metodun vasitəsilə artıq biz istənilən bir ekran görüntüsünü ayrılıqda yığıb bax burada çağırıb istifadə edə bilərik. Bunun üçün add composable-dan istifadə edirik və içərisində də istənilən bir funksiyanı, məsələn burada standart olaraq fun creating verilib. Yəni bu test verilən bir funksiyadır. Buna biz istənilən vaxtı, məsələn, adını da dəyişə bilərik və üzərində istənilən bir əməliyyat apara bilərik. Bir də bizim əsasən Jetpack Compose'da istifadə edən zaman dostlar, ilk öncə, məsələn, oxumaq istəyənlər, öyrənmək istəyənlər həmçinin internetdən də baxıb dərslərini öyrənə bilərlər. Bax, bu cür şəkildə həm ingilis dilində var, həm türk dilində var, həm rus dilində var. Yəni, eyni qaydada Jetpack Compose haqqında bütün məlumatlar burada qeyd olunur. Bizlər də, biz insanlar da bax buradan oxuyaraq, buradakı olan tətbiqlərdən istifadə edərək və üzərində müəyyən işlər görərək artıq puxtələşirik. Sizlər də məsləhətim ondan ibarətdir ki, yəni əgər oxumağa həvəsiniz varsa, buradakı müəyyən dərsləri oxuyasınız, məsələn, onlar üzərində müəyyən testlər apararsınız və artıq özünüz də, yəni proqramlaşdırma olaraq start verəsiniz ki, məsələn, bunlarda mən eyni qaydada bunlar haqqında bütün məlumatlar verəcəm. Bunsuz da, yəni bu dərslərin hamısını, mətnlər necə yazılır, məsələn, dizayn hissəsi necədir, image hissəsi necədir, məsələn, biz adi olaraq Recycle View-dan istifadə edirdik, burada nədən istifadə edəcəyik? Yəni, eyni prinsiplər bizim Jetpack Compose içərisində də var, lakin orada istifadə olunandan daha rahatdır. Məsələn, mən keçən dərsimizdə Recycle View haqqında ümumi məlumatlar verəndə bildirdim ki, Jetpack Compose içərisində biz lazy column-dan istifadə edəcək və lazy column, lazy row bunlar da eyni qaydada recycle view-nu əvəz edir. Yəni biz orada scroll edilə bilən ekranları rahatçılıqla düzəldə bilirik. Bu da burada daha çox rahatdır. Həmçinin bəzi metodlar, bəzi klasslar, bəzi formalar, dizayn hissəsini yaratmaq Jetpack Compose içərisində çox rahatdır. Yəni bu sizə qorxulu və yaxud da biz bunu yaza bilmərik, öyrənə bilmərik. Yəni belə bir suallar gətirə bilməyəcək. Artıq mən Android Studio'ya geri dönürəm və içərisində də bu məlumatları sizə çatdırırım. Baxın dostlar, bunun içərisində bizə qeyd olunub tekst. Və teksti qeyd etdiyimiz zaman Jetpack Compose'un bizə bir özəlliyi var. Biz bunu run eləyərək də, baxın, mən bu ekranı run edəndə artıq burada həmin ekran görüntüsünü, bax, buradakı bu Android, hello, Android hissəsinin mesajını ekranda görə biləcəm. Baxın dostlar, əsas Jetpack Compose'un özəlliyini baxın ki, burada necə bizim üçün rahat kodlar yazılıb ki, biz bundan rahatçılıqla istifadə edə bilərik. Və ekranımız açılanda bizə ilk olaraq Hello Android ekranı gələcəkdir.
Baxın, Hello Android. Biz hər dəfəsində bax, hər hansı bir ekran dizayn düzəldəndə run eləyirdik, ekran görüntüsünə bu cür şəkildə baxırdıq ki, bu necədir, o necədir. Lakin Jetpack Compose'un bizə verdiyi özəlliklərdən biri də bu cür qaydadadır ki, məsələn biz buradakı kodları, dizayn hissəsini istədiyimiz zaman rahatlıqla yazıb sağ hissədə görə bilərik. Baxın, eyni qaydada Hello Android hissəsi bax buradadır. Mən indi bax bunu telefon bir məsələn telefon hissəsi kimi görsənməyini istəyirəm. Bu sadəcə xırda bir məlumatdır. Sonradan artıq onlar haqqında ayrıca məlumatlar verəcəm. Məsələn, burada yazıram, Alt Enter düyməsini tıkladım və burada mənə bu cür dama açıldı. Və bu cür damada üzərinə bir widget əlavə edir. Widget nədir? Konteynerdir. Yəni mən bunun üzərinə bir konteyner əlavə edirəm ki, bu tekstin üstündə. Yəni artıq tekst onun içərisində olsun. Və burada bir konteyner əlavə elədim və box konteyner əlavə elədim. Və içərisində də bu cür bir kod yazıram. Modifier bir max size. Baxın dostlar, artıq mən bunu etməklə, baxın ekran görüntüm mənə bu cür telefon şəkildə, baxın telefon hissəsi kimi görsənməyə başladı. Mən burada istənilən artıq, məsələn, tutam ki, tekst hissəsində hello yerinə salam yazsam, baxın burada da mənə eyni qaydada burada salam Android gələcəkdir. Gördüyünüz kimi necə rahatdır. Artıq biz burada nə dizayn yazsaq, nələr qeyd eləsək, artıq burada bizim sağ hissədə qeyd olunur. Baxın dostlar, belə bir sual əmələ gələcək ki, məsələn, mən burada tekstin birini kopyaladım və üzərinə əlavə gəldim. Artıq bunun üzərinə əlavə gələndə burada da yazıram ki, tutalım ki, sağ olun. Və bunu yazanda dostlar, bax görürsünüz, bax burada ekranda bizdə artıq qarşılıqlı əmələ gəldi. Yəni bizim artıq məsələn bu verdiyimiz tekst bu hissənin üzərində bir dənə də yazıldı. Və bunları da artıq biz ayrılıqda bunları necə bir-birindən ayıra bilərik, dizayn hissəsini necə edə bilərik, gələn dərslərimizdə bunlar haqqında ümumi məlumatlar öyrənəcəyik. Və indi əsas lazım olan hissə isə bizim burada preview hissəmizdir ki, preview bizim burada sadəcə bu ekranı işə salmaq üçün lazım olan bir metoddur. Yəni məsələn biz istənilən bir digər aktivite açsaq, istənilən bir səhifə açsaq, istənilən bir klass açsaq, fayl açsaq, içərisində bu kodların dizayn hissəsini yığıb içərisində preview'unu çağırsaq, bizə bax bu cür ekran görüntüsü gələcək. Yəni bu bizim rahatçılığımız üçün, bu bizim işimizin sürətli getməsi üçün lazım olan, çox lazım olan bir belə deyək hissədir ki, demək olar ki, məsələn Flutter'dan istifadə edənlər bilər ki, məsələn tutalım ki, biz Flutter'da yazanda dizayn hissəsində həmişə problem olurdu. Məsələn, hər hansı bir artıq biz onu run etsək, ayrı bir səhifədə run etməmişdən qabaq dizaynın necə çıxacağını bilmirdik. Sadəcə kod hissəsini yazırdıq. Burada isə artıq çox rahatçılıqla, məsələn mən burada nə yazsam, nə hansı hissəni eləsəm, və sağ hissədə mənə onu göstərəcək. Bunun da əsas belə deyək, özəlliyi, yəni Jetpack Compose'un özəlliklərindən, gözəl özəlliklərindən biri də bizim üçün bunlardır. Bir də əlavə olaraq da, məsələn, mən burada preview'unu qeyd hissəsini alsam, baxın dostlar, bu mənim proqramın run olmasına heç bir maneə törətmir. Burada olunan kodda ancaq bax bu ekran üçün nəzərdə tutulur. Məsələn, mən burada indi run eləsəm, gördüyünüz kimi, baxın indi ekranımız run olacaq. Heç bir problem yaşamır. Yəni mənim bu aşağı hissədə yazdığım bu əlavə bu kodlar və ya da funksiyalar heç bir əhəmiyyət daşımır. Sadəcə mənim bu ekranımın görüntüsünü almaq üçün. Gördüyünüz kimi proqramımız rahat bir şəkildə run olur. İndi belə bir sual əmələ gəlir ki, bizim məsələn tutalım ki, ekran görüntülərində indi bunu təzədən run edək. Ekran görüntüsünü alaq. Preview'unu işə salaq. Baxın dostlar, artıq indi bizə belə bir sual əmələ gəlir ki, indi məsələn biz bir teksti məsələn 2 dəfə istifadə eləmək istəyirik, 3 dəfə istifadə eləmək istəyirik. O halda nələr edəcəyik? Dizayn hissəsi necə olacaq? Necə məsələn əlavələr, imajları biz necə əlavə edə bilərik? Edit teksti necə əlavə edə bilərik? Text view'unu necə əlavə edə bilərik? Artıq gələn dərslərimizdə də onları ardıcıl olaraq dərslərimizi keçdikcə bir öyrənəcəyik. Bugünkü dərsimiz bu qədər. Dərsi bəyəndinizsə like etməyi unutmayın. Dostlarınızla paylaşın. Sağ olun. Gələn dərs görüşənədək.